Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanda koronavirus COVID-19 infeksiyasının 164 yeni yoluxma faktı qeydə alınıb, 419 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24.com-a verilən məlumata görə analiz nümunələri müsbət çıxan 7 nəfər vəfat edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 7004 bugünə qədərsə ümumilikdə 3.503.639 test icra olunub.